vaxtınız xeyir olsun. Bu videoda sizlərə günün informatika suallarının 15-ci sualın izahını verəcəm. Gəlin sualımıza baxaq. Deyir ki, məlumat üzərində bəzi əməliyyatlar yerinə yetirildikdən sonra 32 bayt həcmi qalmışdır. Məlumatın yarısı silinib, eyni zamanda Unicode kodlaşdırma sistemindən ASCII sisteminə çevrilmişdir. Məlumatın ilkin həcmi neçə bayt olmuşdur? Aha. Deməli, bizim məlumatımızın üzərində müəyyən proseslər gedib. Bu proseslər nəticəsində yekun həcm 32 bayt olub. Biz isə ilkin həcmi tapmalıyıq. Baxaq görək burada necə bir proses gedib. Əvvəlcə gəlin belə bir nüans deyim sizə. İlkin həcmi hələ ki bilmirik də, düzdür? Ona görə ilkin həcmi x ilə yaza bilərik, işarə edə bilərik. Deməli burada deyir ki, birinci məlumatın ilkin belə dedi, yarısı silinir. Aha. Yarı hissəsi silinirsə, deməli burada x bölünsün 2 yaza bilərəm də. Yarısı silinirsə 2-yə bölünmə deməkdir. Eyni zamanda Unicode kodlaşdırmasından ASCII-yə keçirilir. Biz də bilirik ki, ASCII-də olan həcm həmişə Unicode-da olan həcmdən 2 dəfə az olur. Yəni Unicode-da əgər bir simvol yaddaşda 16 bit və ya 2 bayt yer tutursa, ASCII-də isə 1 bayt yer tutur. 8 bit və ya 1 bayt yer tutur. Yəni Unicode-da olan həcm həmişə ASCII-dən 2 dəfə çox olur. Biz də bilirik ki, həcm düsturumuzda nə iştirak edirdi? Unicode və ya ASCII-də, yəni i-bit iştirak edirdi. Yəni buradakı bu i-lər iştirak edirdi. Həcmi biz buna görə təyin edə bilirdik ki, həcm nə qədər çoxdur, nə qədər azdır. İndi burada deyirsə ki, əgər Unicode-dan ASCII-yə çevrilib, deməli yenə də bax bu sözü gedən həcm 2 dəfə azalıb. Və bu sondakı 2-ni isə Unicode-dan ASCII-yə keçməyə görə yazıram. Bu da bərabər olub nəticədə neçəyə? 32 bayta. Biz buradan ilkin həcmimizi tapa bilərik. X bərabər olacaq. 32 vurulmuş 2 vurulmuş 2. 32 2 üstü 5 deməkdir. Bu 2 üstü 1, bu da 2 üstü 1. Eləyəcək 2 üstü 7 bayt. 2 üstü 7 də bizim üçün 128 edir. 128 bayt ilkin həcmimiz olmuş olur. Cavabımız olacaq C variantı. Ümid edirəm aydındır. Sağ olun, Allah amanında bu qədər.